Tolkien'in özünde bu şemen cevap diye tabii ki onun senetine vesaire ve açıkçası dediğim ki devlet tarafından da maksimal bugün kaygı gösterdiği derman lazım olsa teçhizatı bütün meselelerde yani ben ancak hisseyle buna hoş münasebet verdiler. Yani burada da bir ben düşünüyorum problem yaşanmayacak Allah'ın kömekliğine. Şimdi çok narahatlar ki niye Tofik Yakuplu çöçürülüp hastaneye, niye o aclığı, niye ona tibbi yardım gösterilir, aclık, ölüm aclığı kimi devam eləmir, niye onun vəziyyəti ağırlaşmır? Mesela görünen budur. Yani bunun üzerinde manipülasiya eləmək, mövzu tapmaq, müzakirələr aparmaq, ne bileyim müxtəlif bu inanda. Uzaq hədəflər var burada. Dünənə qədər iktidardan əməkdar jurnalist alan, nə bilim kimlərəsə film çəkən, insanlar indi müxalifətçi olublar, parlaq müxalifətçi, özdə xaricdə oturub. Yəni, bunlar çox ayıb bir məsələ. Qərəzli xətt aparırlar. Mən konkret atıcayım, Sevinç Osman qızından söhbət gedir. Bir də onun ətrafına yığılan, o verilişinə yığılan 2-3 nəfərdən dəstə. Digərləri bildi, bilmədi. Yaxşı, bax, siz diqqət edin. Deyirlər ki, nə məqsədlə Adil Qeybula deyir ki, bu komiya düşə bilər. Deməli, burada məqsəd var. Bu, belə eləyib, belə eləyib. Bəs komiya düşə bilməz. Siz, deməli, məndən çox bilirsiniz də, belə çıxır. O bir vəkil, nədir, səfir var, sabiq səfir. Sən məndən çox bilirsən. Sən diplomatiyanın məşğul olmuşsa, necə məşğul olmuşsa, hələ onu araşdırmıram. Mən peşəkar həkiməm, tibbim bütün sahələr üzrə mən dərs deyirəm tələbələrə, bu ilə daim məşğul olam. Mən Azərbaycanda bütün aclı aksiyalarına rəhbərliyə eləmişəm, qəzet redaktorlarının ən çətin zamanlarda, onda siz başqa işlərlə məşğul idiniz. Həmin tarixlərdə fəaliyyətinizi yadınıza salın. İndi siz durub mənə ittiham edirsiniz. Yəni, belə, birisi elə bir şey yaranıb ki, çox qəribə bir paradoks deyil. Mən buna artıq söz tapa bilmirəm. O biri var orada bir Aleksey nəyidir onun familiyası? Fayq oğludur, bilməm nədir. O vəbşi ümumiyyətlə absurd danışır.